Səhər saatlarında paytaxtın Binəqədi rayonunda fərdi yaşayış evlərində güclü yanğın hadisəsi baş verib. Alovun qarşısının alınması üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən briqadası və polis əməkdaşları cəlb olunub. Mən içəridə yatmışdım. İçəridə mən yuxudan durdum ki, hər yer qapı qaranlıqdır. Dumandır, qara duman. Özümü gücbala ilə çölə çıxartdım. Elə çıxdım ki, qonşular zadda yığılışdılar. Elə onunla da belə. Yəni özümü salamat çıxartmışamsa o böyük şeydir. İçəridə yatan qardaşım olub, evdə bizim evdə adam olmuyordu həmin yanan vaxtı. İçəridə malım, mülküm, nəyim vardı, sənətlərim, evin sənətləri, pul, qızıl, əşyalarımız, hər şey. İçəridən var ki, ələ gələcək bir şey yoxdur. Dedilər ki, burdan iska verir, evinə verir, yağış düşür, nə düşür, ondan alıb götürür buranı sizi. Ona keçib qonşulara, arxaya, yan tərəfə. Prosto uşaqdakı evdə tək olur. Və bu tək, bu o məqamdə durub ki, ucu boğulur. Fərdi yaşayış evləri bir-birinə yaxın olduğu üçün alov qısa zaman kəsiyində çardaqdan digər evlərə keçib. İlk yanan ev və ona bitişik olan digər tikili tamamilə yanaraq külə dönüb. Otaqlardan heç bir əşyanı çıxartmaq mümkün olmayıb. 8-ə qalmışsa, hardasa yanğın baş verib qonşunun evindən. Qonşunun evindən keçib bu evə. Sonra da 6 dənə ev yanıb. Yəni, hər şey göz qabağındadır. Evdə salamat bir şey yoxdur. 90 kvadrat, 100 kvadrata yaxın evdir. İçi də doludu, yəni təzə ev idi, əşyalarından hər bir şey yanıb tamamilə. Uşaqlar olub, yəni körpə 5 aylıq uşaq var evdə. Qonşular da sağ olsunlar, köməkləşib çıxardıblar uşaqları zədə. Yanan mənzillərdən ikisində yaşayış olmadığı üçün yalnız tavan, döşəmə və divarlar yararsız hala düşüb. Burada heç kim olmur. Buranın içində heç kim olmur. Poldu, pataloqdu, nə varsa hamısı yanıbdı. 3 otaq, qufnası, hamamı, tualeti, kladoru, bir də bu saray. Evin içində həşiyyəmiz olmayıb qalır. Digər həyət evində isə hələ təmir başa çatmadığı üçün sadəcə dam örtüyü və içərisində olan döşək yanıb. Ev sahibi ərazidə yaşamadığı üçün onun mənzilinin tamamilə yanmasının qarşısını qonşular alıb. Bütün qonşular topalaşdıq hamımızdır. Bu kişinin uşağı topalaşdıq, yəni söndürmək mümkün olmadı. Külək də vurdu bəri, bu ayından bəri bu evin üstü alışdı. Pəncərəni sındırmaq istəyirlərdi, qonşuda hasar vardı. Elə aldıq, gətirdik, sağ olsun. Gəldi, insan olan qədər söndürdülər. Yəni, polozları qoymadılar yanmağa. 4 həyət evindən sonra alov sonuncu olaraq Ramin Qandaxovun evinə hati alıb. Boyanki evlər yanırdı, heç bura yanmırdı. Elə pajarına gəlincə elə bunlar da başladı yanmağa. Xəsarət olan yoxdur, yox. Yanğın zamanı ümumi sahəsi 490 kvadrat metr olan bir mərtəbəli 5 fərdi yaşayış evinin yanar konstruksiyaları 452 kvadrat metr sahədə yanaraq yararsız hala düşüb. Hazırda yanğının hansı səbəbdən baş verməsi ilə bağlı araşdırma aparılır. Qax rayonunda da ev yanıb, hadisə rayonun Qum kəndində qeydə alınıb.